Xalq Cəbhəsi partiyası Əliyevləri müdafiə edən partiya deyil. Xalq Cəbhəsi partiyası Əliyevlərin tək adam hakimiyyətindən son qoymağı hədəfləmiş partiyadır. Sən ged o kiminlə olmaq istəyirsən, onlarla bərabər ol. Sən eyni zamanda bu hakimiyyəti müdafiə edib həm də Xalq Cəbhəsində ola bilməzsən. Düz demirikmi biz? Avqustun 19-da Nəsimi rayon məhkəməsində Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri Əli Kərimli barəsində xüsusi ittiham qaydasında verilən şikayət üzrə məhkəmə prosesi keçirilib. Məhkəmə şikayəti icraatı götürməyib və proses təxirə salınıb. Hələ hazırlıq iclası üçüncü dəfə təxirə salınır. Çünki işi icraata götürməkdən ötürü dediyim kimi orada cinayət tərkibi olmalıdır. Cinayət tərkibi yoxdur. Amma belə asanlıqla da bizdən əl çəkmək fikirləri yoxdur. Ona görə də uzadırlar. İndi nəyi bəhanə gətirdilər? Deməli, Aydın Əliyev vəkil tutmaq istəyir, amma vəkilin sənədləri qaydasında deyil və ona görə də onun vəkil tuta bilməsi üçün bir həftə də vaxt verilsin ki, o vəkil də gətirsin. Bugün məhkəmə prosesində çox aydın şəkildə sübut elədim ki, cinayət prosesual məcəlləsinin tələblərinə görə bugün bu şikayət rədd edilməli idi. Cinayət prosesual məcəlləsinin 302-ci maddəsinin 1-6-cı bəndində çox açıq şəkildə yazılır ki, xüsusi ittiham qaydasında şikayətə o halda baxıla bilməz ki, cinayət hadisəsi olmasın. Cinayət hadisəsi yoxdur. Cinayət hadisəsi nə zaman ola bilər? Əgər ortada böhtan varsa, əgər ortada insanın şərəf və ləyaqətini alçaltmaq varsa.